Hoş gördüğü dostlar. Her vaktiniz hayırlı olsun. Optikalar hasır olmuş. İkinci videomuzda sinerji salamlayıram. Önceden videonu pauzaya koyun. Kanala abone olun ve sizi maraqlandıran sualları qeyd edin. Mən çalışıb bu suallara ətraflı növbəti videolarımızda cevap verim. Bugünkü mövzumuz bildiğiniz kimi paralaks ve bir de hansı optikanın hansı belə deyək, silahın üstünde koymak olar diye bir mövzudur. Ve aslında bu ikinci dediğim mesele çoxlarımızı necə deyim, maraqlandıracak ve biraz ayrılacak bir meseledir. Geçek, elə ikinci meselemizden başlayaq. Böyle bir şey var da, mesela siz gelirsiniz dükkana ve o dükkanın deyirsiniz ki, mən tek göçüm var, 9-16 53 Lancaster patronla atır. Mənə bir tane optika ver, kardeş, qiymətli, təxminən bu qiymətli olsun, mən onu istifadə edeyim. Yəni siz birinciden səhv yanaşırsınız. Siz birinciden optikanı neyin üstüne koyacağınızı deyib, dükkançıya elə deyirsiniz ki, mənə bir optika ver ya, onun üstünde dözecek, dözmeyecek, o orada necə deyirlər, satıcının özünün düşüncəsinə qalıb. İstəsə sizə yaramayan da optika da verə bilər və siz bunu başa düşə bilməyəcəksiniz ki, sizin səhviniz hardadır, sabahsı gün problem olsa. Amma buna keçmədən əvvəl bir məqama toxunum. Pnevmatik silahların üzərində, yəni PCP-lərin üzərində, sırf PCP-lərdə любой оптика işləyir. Heç bir optika dağılmır. Çünki PCP-nin addaçası yoxdur. Kalibrindən, gücündən asılı olmayaraq heç bir PCP-nin addaçası yoxdur. Ona görə də hər bir optika PCP-nin üstündə işləyir. Sadəcə optikanın keyfiyyətinə görə siz qiymət fərqini və atacağınız məsafəyə görə qiymət fərqini orada hiss edirsiniz. Əgər siz pnevmatik PCP tir tüfəngiyle o veriləcəksinizsə, yalnız o veriləcəksinizsə və heç vaxt 50 metreye nə bilim atış eləməyəcəksinizsə, heç vaxt dostlarınızla spor edib fındıq qoyub 50 metrede o fındığı vurmayacaksınızsa, o zaman sizə böyük rəhmiyyətlə ehtiyac yoxdur. Yox, əgər siz həm istəyirsiniz 50 metreye, 80 metreye atış eləmək, arada bir test eləmək, dostlarınızla harası yeyib içəndə nə bilim bir spiçka qutusunu 80 metreden koyup vurmak, belə bir şeyler istəyirsinizsə, sizə lazımdır. Həm o verirsinizsə, həm bu işleri görəcəksinizsə, sizə lazımdır. Premium kratnisi, yəni dəyişkən kratnisi olan optika və məsləhətdir ki, heç olmasa kratı 24'e qədər olsun, yəni ən azından. Bu 32'ye qədər də ola bilər, 30'a qədər də ola bilər, amma 24'e qədər olmağı məsləhətdir. Niyə? Birincisi, bu 24'e 32'ye qədər olan kratda, tutaq ki, siz ova gelirsiniz, ovda zaten büyük krat istifadə edən değilsiniz. Yani 24 kratta siz o vaxta randevusunuz. Çünkü 24 kratta siz 50 metre mesafeye bakanda siz təxminən 1 metre ərazini görürsünüz ve ova axtarıb tapmaq çətin olur sizin için. Ona göre onu həmişə qoyurlar 8'e, 10'a ve o kratta istifadə edirlər. Böyük perimenli kratta olan optikaların böyük üstünlüğü ondadır ki, siz həm zagonla axot eləyə bilirsiniz. Yani qaçan heyvana da ata bilərsiniz, xırda krata qoyub. Həm zasitkadan axota ilə məşğul ola bilərsiniz, müəyyən bir orta krata qoyub, orada istifadə edə bilərsiniz. Və həmçinin də böyük kratda uzaq məsafələrdə qoyulmuş tərpənməz hədəfləri və yaxud uzaqda dayanan bir doğuşanımı, qarğanımı vura bilərsiniz, rahatlıqla paprafkanı düz verə bilərsiniz və vurduğunuz hədəfi də dəydi-dəymədiyini rahat görə bilərsiniz. Bu baxımdan PCP-lərin üstündə mən həmişə məsləhət verməyə çalışıram ki, böyük kratda optika qoyun. Amma böyük kratda olan optikalarda yetərincə qiymətləri, yəni yetərincə deyirəm ki, bu çox da hürkütməsin sizi. Təxminən deyək 300-400 manatlıq optikanı siz rahatlıqla PCP-nin üstünə qoya bilərsiniz və bunun kratı olacaq təxminən 24 və yaxud 30 krat. Bu da həqiqətən də sizin bütün işlərinizi görəcək və hər bir yaramıza, necə deyərlər, hər bir işinizə yarayacaq. Sırf PCP-dən söhbət gedirdi. Keçək
Bir longa tir yani purjinli tirler bir de gazlı purjinli olan tirler. Bu tirlere demek olar ki hiçbir optika dözmür. Ancak istehsalçının özü eğer optikanı məsləhət görürse bir longa tirin üstüne koymağa. Ancak o vaxtı sizin optikanız bir longanın üstünde işleyecek. Yox eğer məsləhət görmürsə ve böyle bir şey onun pasportunda yazılmayıbsa ki perilonka purjinli tire dözür. Yazılmayıbsa koymamızın mənası yoxdur. 10-15 atışdan sonra o optikanın içi dağılacak. Yani başlayacak oynamağa. STP'si kaçacak. Ve sizin pulunuz məbləğinin asılı olmayarak küləyə sorulmuş kimi olur. Buna göre çok o perilonka tire istifadə edənler ucuz optikalardan istifadə edirlər. Çünkü 10-15 atışdan sonra dağılır. Yani fərqi yoxdur. Bəzi istehsalçılar var ki, onlar sırf tir üçün optika, yəni perilonka üçün optika bırakırlar. Seçib ancaq o optikadan almalısınız. Yoxdursa çalışın atkrit, yəni açıq prisellardan istifadə edirsiniz və yaxud da kollimatordan istifadə edirsiniz. Kollimatorlar, agnistel üçün nəzərdə tutulan kollimatorlar dağılmırlar perilonkanın üstündə. Perilonkada da hər optikanın dağılmağının səbəbi nədir? Addaça perilonkada iki tərəf olur. Yəni həm qabağa, həm arxaya addaça verir. Amma optik nişangahların hamısı ancaq arxaya addaçanı, yəni çiyinə vuran addaçanı götürməyə nəzərdə tutulur. Buna görə də qabağa olan addaçanı götürə bilmir, dağılır. Agnisteldə keçək. Deməli Azərbaycanda ən böyük kalibr bugün Razışovun ən böyük kalibr Lancaster 9.6/53'dü. Ve bu kalibrin energetikası 4200 joule'a kadardı. Yani 3800-4200 joule'du energetikası. Ve bu energetikanı götürebilecek Lüboy optikanı rahatlıkla VEPO'nun, TG'nin üstüne koyabilirsiniz. Onlar onun üstünde dağılmayacak. Yox, eğer istehsalçı qeyd etməyibsə ki, onun istehsal etdiyi optika bu addaçanı götürür, yəni deyək ki, 5000 joule götürür, yazmayıbsa, yazıbsa ki, 3000 joule götürür, onda siz əlbəttə qoyacaqsınız bu VEPO-nun üstündə dağılacaq. Tir tüfəngi deyirəm, 12 kalibrli, 16 kalibrli, 20 kalibrli tüfənglər əsasən 1500-2500 joule energetika verir. Təpmələri şeylərdən azdı. İri kalibrdən azdı. Ama onların da üstüne Zagonik'dan başka bir şey koymak olmuyor. Çünkü uçuş mesafesi, güllərin uçuş mesafesi çok azdı. Onlara ya kalimator koyurlar ya Zagonik, optika koyurlar. Çoxsun için normal kripli yeri olmuyor ki siz ona optika koyarsınız. Bu kadar. Yani bu buradan biz neyi başa düşməliyik? Məsəl üçün, getdiniz bir en sahili, hansı bir dükkana girirsiniz, qardaş salam salam, mənə optika lazımdır, mən bir optika axtarıram. Kratını deyirsiniz ki, məsəl üçün, mənə 4-16 ver və yaxud 3-12 ver və yaxud 6-24 ver. O optikaları göstərdikdən sonra əlbəttə o sizdən sual verəcək ki, nəyin üstünə qoyacaqsınız? Yəni, soruşun ki, qardaş, bu nə qədər addaçanı götürür? Məsəl üçün, 3-12 verirsən mənə pilat. Pilatda 3-12 olur da 8 krat pilat verirsen, 10 krat pilat verirsen, bu ne kadar addaça götürür? Bunu size satan adam özü bilmelidir. Ve çok vaxta bilir de. Eğer o optika həmin addaçanı götürmeye nezarda tutulmayıbsa, o zaman elbette sizi optikanı koyacaksınızsa ve onun üstüne dağılacak. Bu kadar. Yani xırda kalibrler var ki, hansı ki 366 ne bileyim tekrar. Mən o kadar da Agnistel'in kalibrlerine yaxşı başım çıkmıyor çünkü maraqlanmıram da. Onlara koysa elbette götürür eğer tutar ki 3000 olduysa. Ama yuxarı kalibrede, büyük kalibrede istifadə edilsin. Çalışın en büyük addaça götürən alın. Ne kadar da optikanın addaça götürme kabiliyeti büyük olsa, bir o kadar da optikanın qiyməti bağlı olur. Çünkü büyük addaçaya nəzərdə tutulub, daha möhkəm, dözümlü mexanizm var da. Orada da istifadə olunan materiallardan fərqlər var. Yəni elastikliyi, plastikliyi, dözümlüyü, bərkliyi vs. Bunları nəzərə alsanız, optik alanda əlbəttə düzgün seçim eləmiş olarsınız. İkinci bir məsələmiz
Tirler dedik, PCP'ler dedik. Mesela Lancaster ve Polo RTG'ler istifade edenlerin özlerine de bir şey diyeyim. Mesela çok vakit 7 balılar, ne bileyim 4 krat, 6 krat optika. Düz değirmen heyvan vurur, ben fergi yoktu. Siz eğer 300 metrede heyvanı vurursa 4 kratlı optikadan 300 metrede o heyvanı ararsın görürsünüz ve haras da paprafka verebilirsiniz. Yani 100 metrede eğer tutak ki bu lampazenyası mesela için 20 santimetre ise %0 ramsısa 220 santimetre ise tutak ki onda heyvanla 350 metrede yani siz 4 kratlık ümumiyyətlə mili olmayan prosta kresti olan optikayla onu vurabilmeyeceksiniz. Eğer o optikalar 200 metre mesafeye kadar atışta nəzərdə tutulmuş optikalardı. Məsləhət olar ki, əlbəttə böyük kratda alasınız. Yəni, heç olmasa 12 krat, 14 krat, 16 krata qədər qalxa bilən optika. Düzdür, qınaya bilmərəm, çünki o yoxdur. Olsaydı hamımız alardıq. Yoxdur deyə məcburiyyətdən gedib ən dözümlü optikaları alır. O ən dözümlü də bu dəqiqə, misal üçün, mən biləni Pilatın 4 kratını hamı gedir, qoyur həmin Lancasterlərin üstünə. Çünki xırda kratdadır, stabil kratı değişmeyen kratı, yani pastayanka deyirlər ona. O Livoya da çan diyemeyi olan. Livoya deyəndə yani 6000 yolla kadar götürür, mən bilərim. İkinci bir məsələmiz paralaks. Paralaks nədir və nə üçün lazımdır? Belə bir söz var, mən Rusça deyim onu. Astroika ot paralaksı, yani paralaksdan astroika. Paralaks effekti nədir? Və optikada onu yığışdırmaq lazımdır. Yəni siz regulirovka verib o effekti itirirsiniz. Elə bil ki paralaksı nastroyka olunmamış optika götürsək, bu zaman nə baş verir? Siz optikadan baxanda həmişə çalışmalısınız ki gözünüz bu krestin mərkəzindən eyni hündürlükdə olsun. Eyni hündürlükdə olmasa əgər, eyni hündürlükdə olsa siz tutaq ki bax bu nöqtəni nişan alırsınız. Əgər eyni hündürlükdə baxsanız düz bu nöqtəyə krestiniz düşəcək. Yox, əgər gözünüz biraz yuxarıdadırsa, sizin krestiviz düşəcək bura. Yox, gözünüz bu nöqtədən aşağıdadırsa, yəni aşağıdan biraz baxırsa, sizin gördüyünüz yer krestiviz bura düşəcək. Eyni şeydə sağa sola, sağa baxırsa sola düşəcək, sollu baxırsa sağa düşəcək. Və bu effekti itirəndə, siz hardan baxırsınızsa baxın, həmişə bu nöqtəyə nişan alacaqsınız. Buna deyirlər atstroka ot paralaksa. Yani belə deyim da, divarda bir tane mən nöqtə götürürüm. Bu sizin barmağınızın ucu olsun, elə bir tutaq ki, krestiviz. Siz belə baxanda bir yeri görürsünüz. Barmağınızı tərpətməyin, azca sola baxın. Biraz sağdan baxın. Nişan aldığınız yerdən sizin barmağınız dəyişdi də. Bu paralaks effektidir. Yəni bu effekt optikada paralaks effekti deyirlər. Və onu yığışdırmaq ya Zavadskoy 100 metreye qədər paralaksı yığışdırılmış optika olur ya da ki Bakamoy və yaxud qabaqdan nastroyka olur. Paralaksın nastroykası. Çoxları bunu məsafə ölçən deyirlər. Ama məsafə ölçən deyil. O eminlə paralaksın yığışdırılmasıdır. Və belə bir şey deyim ki sizə çoxlarımız bundan düzgün istifadə eləmədiyimizə görə çox vaxt hədəfimiz yayınır, çox vaxt bir yerə nişan alırıq, başqa yerə deyil, özümüzü günahlandırırıq ki, ya optika pis işləyir, xarab olub ya bu nə. Əslində bu effektin adı paralaksdır, yəni bu paralaks effektindən siz canınızı qurtarmalısınız ki, həmişə atış eləyəndə düzgün yer atış eləyə bilərsiniz. Bir məqama da toxunmaq istəyirəm dostlar. Deməli bizim mənim əsasən mailboxuma, Facebook hesabıma, Instagram hesabıma və telefonuna zəng eləyən dostlarımız var ki, zəng edib deyirlər ki, qardaş mən sizin üçün də tirim var və yaxud Agnistelum var. Səndə nə optikaları var? Nə məsləhət görürsən? Yəni mən optika satmıram. Mən sadəcə sizə məsləhət verə bilirəm ki, siz filan şeyi alın, filan şeyi buna dözer. Ama çok vaxtı da benim bazı informasiyaları bilmeyim lazımdır ki, ben size məsləhət verə bilim. Məsəl üçün, tutaq ki, mənə bir sual yazacaq ki, ben filan şeyi alım, tir üçün optika istəyirəm.
Bir neçə şey qeyd edeyim ki, mesela ova istifadə eləyəcəm, ancaq ova eləyəcəm. Tutaq ki, təxminən bu qiymətə qədər olsun. Onu yazmaya da bilərsiniz, mesela çünki qiymətini yazmaya da bilərsiniz heç. İstifadə eləyəcəyiniz məqsədi deyin ki mənə. Bir de neyin üzerine koyacaksınız? Perulon kadı mı? PCP'di mi? Agnes Tilde mi? Bunlar hiç olmasa deyin ki mənə. Mən size doğru cevap verebilirim. Yoksa mən mesela okuyuram. Bilmirəm adam neyin üstüne koymak istiyor. Deyir arkadaş, mənə bir optika məsləhəti verir. Ne məsləhət görürsün? Mən bilməliyəm ki siz ne alacaksınız? Neyin üstüne koymak istiyorsunuz? Ve harada istifadə eləmək istiyorsunuz? Ona göre size məsləhət verim ki sağ olalım. Deməyəsiniz ki bu da ağzına gələn sözü deyir daim. Ne məsləhət verməli normal. Nə də aldığım şey düzgün çıxmadı. Ona görə dolğun suallar versəniz, əlbəttə mən də dolğun cavablar verə bilərəm sizə. Bu qədər dostlar. İnşallah yeni seriyamızda mən optikanın sıfırlanması, optikanın üstündəki o sağa sola qorizontal vertikal papirafkalarını, sonra optikanın yoxlanılmasını və bu kimi şeyləri izah edəcəm. Növbəti seriyanı kaçırmayın, maraqlı olacaq. Özünüzə yaxşı baxın. Çox sağ olun izlədiyinizə görə, səbriniz çatıb axıra qədər baxdığınıza görə kanala abunə olmağı və videolarımızı müxtəlif yerlərdə paylaşmağı unutmayın. Sağ olun.